Sirli və səhirli baxışları ilə o milyonlarla insan ürəyini fəth etməyə bacarmışdı. Kral Xan, romantikanın kralı, Bollywoodun kralı və s. kimi adlarla tanınan Shah Rukh Khan, romantik dram janrından tutmuş hərəkət trelleri janrına kimi 100-dən çox filmdə rol almışdı. Shah Rukh Khan 2 noyabr 1965-ci ildə Hindistanın paytaxtı olan Yeni Dehli-də müsəlman ailəsində dünyaya gəlib. Özündən 5 yaş böyük Shahnazad adlı bacısı var. Məktəbdə hit dilini öyrənəcəyi halda sinemaya aparacağını dair anası söz verir. Anası Latif Fatimə ona söz verdiyi üçün onu sinemaya aparır və Şəkrokxanda filmə qarşı maraq oyanır. İqtisadiyyat fakültəsini bitirib bakalavr dərəcəsini alan aktyor karyerasına teatrdan başlayır. Müqəddəs Qalumba məktəbini şərəf qılıncı ilə bitirən aktyorun vaidentlərinin tanış olma hekayəsi də çox qəribədir. Shakruk və atası BB-nə bir canım deyirəcək edərdilər. Shakrukxan valideynlərinə hələ də uşaq kimi çox bağlıdır. İlk öncə 15 yaşında atasını itirir, 25 yaşında da anasını itirir. Və o belə deyir: "Mənim valideynlərim hansısa bir ulduzda oturub, oradan oğlumun uğurlarına baxırlar." Shakrukxan boş vaxtlarında kriket, futbol və xərkə oynamağı çox sevir. Shakrukxanın tutusu yoxdur ən qorxduğu şeylərdən birinin olduğunu deyir. Əslində onun adına Əbdülrəhman qoymaq istəyirdi onun nənəsi, ancaq atası razı olmadı. Dünyanın ikinci ən varlı aktyorudur. Həyat yoldaşı ilə yığıncaqda tanış olub. Hətta deyir ki, ona yaxınlaşmağa çox utanırdım. Oxumağı sevir, səsi yoxdur. Deyir, səsim olsaydı bütün kinolarımda mahalarımı özüm oxuyardım. Bürcü Əqrəb bürçüdür, ili isə İlanlıdır. Shah Rukh Khan-a Hollywood-dan 35-ə yaxın film təklifi gəlsə də, o heç birinə qəbul etmir. Shah Rukh Khan-ın fondu var, hansı ki, məktəbli uşaqlara, imkanı çatmayanlara yardım edir və ən əsası, zorakılığa məruz qalan qadın və körpələrə yardım əli uzadır. Və hesablamalara görə, dünyanın 78%i Shah Rukh Khan-ın heyranı hesab olunur. Shah Rukh Khan 1988-ci ildən bugünkü günümüzə qədər karyerasına davam edir. Daha çox uğur gətirən aktrisa isə Kəcildir. Hansı ki, onlar dünyanın ən gözəl cütlüyə hesab olunurlar. Ən uğurlu filmləri isə bunlardır: Cəsur ürək gəlinə alır, Dev daz, heç vaxt əlfida demə, sabah olacaq yoxsa yox, həm sevincdə, həm kədərdə. Mənim adım Xandır və sairə.